Hansı məşhur iki gün arda arda konsert verə bilər? Rahatlıqla. Səidə Sultan Xəyyam Nisanov. Niyə gülürsünüz? Oxumağa qalsa Səidə Sultan, amma imkanı qalsa Xəyyam Nisanov, ona görə Səidə Sultan verər. Necə? Xəyyamla necədir münasibət? Ya maddi imkanına qalsa? Maddi imkanına qalsa Xəyyam verər, amma səs imkanlarına görə Səidə Sultan. Oradan konsertdən qazanmayacaq ki, özü xərcləyəcək, düşünürsünüz? Yox, konsert eləmək asandır ki. Yox, konsert eləmək üçün müğənni pul xərcləməlidir. Pul xərcləməlidir yəni. Ya da sponsorlar. Amma ard-arda gücü çatar Səidənin. Bəli. Xəyyam Nisanovun pulu çatar. Pulu çatar. Səidənin gücü çatar. Çatar. Bəli, daha burdan o tərəf nə deməli? Bəli, yox. Onsuz da qatırsız da aləmi. Necədir münasibətlər Xəyyamla? Salam, sağ ol. Olur mu salam, sağ ol? Məcbur olur. Məcbur niyə? Məcbur niyə? Eyni məclislərdə məcbur eyni olursunuz. Eyni bərabə məclislərə demək olar ki, düşmürük. Çünki Xəyyamın qəşəng bir xüsusiyyəti var, bura bilir hamını hər yerdən. Ona görə sizi hansısa bir məclisdən vurub mu? Xahiş edirəm, Novruz bayramıdır, həm də orucluqdur. Gəlin, şey eləməyək. Mənə sual verməyin. Mən sual veriləndə düzgün cavab verməliyəm. Yalanla aram yoxdur. Yaxşı, o da problem olaraq, yaradı. Sadəcə olaraq belə sual verəm. Sizə qarşı olub mu? Olub ki deyirəm də, başqasına qarşı ola bilər ki, misal deyirəm, onlar Dilara'nın çox istəyirsiniz. Yox, mən bilmədiyim şey danışmıram. Ha, yox, özünüzə qarşı olub mu, onu bilmək istəyirəm. Bəli, olub. Dilara'ya qarşı da olub. Ooo, Dilara xanım. Sizə qarşı da olub, mikrofon. Zakir etməyəcəm bunu, çünki biz Xəyyamla ondan sonra danışmışıq. Və yəni, situasiyada bir fərqli olub, amma Nura'da yəni haqqı var və yəni situasi yəqin ki, yaşayıb özü, ona görə yəni biz danışalım, biz də biraz fərqli olun. Mənim gözəl, yəni salam, necəsiniz, sağ olun. Sonra mı aydınlaşdırdınız aranızı Nura xanım, yox? Amma Səidə üçün daha yaxın. Aydınlaşdırmağa variant yoxdur. Haa, ehtiyac yoxdur.